Nizami Kino Mərkəzində Şər Qarşanda filminin rəsmi treyleri təqdim olunub. Azərbaycan kino sahəsi üçün bir ilk hesab edilən bu filmdə bir çox tanınmış simaları görə biləcəyik. Film mart ayının 3-dən itibarən bütün kinoteatrlarda nümayiş etdiriləcək. Azərbaycan kinosu üçün daha bir ilk imza atılıb. Belə ki, Nizami Kino Mərkəzində Şər Qarışanda filminin rəsmi treyleri ictimaiyyətə təqdim olunub. 992-ci ildə gəldi. Sizi tapmağımın səbəbi odur ki, mən bu dəhşəti bir də yaşamayayım. Başa düşürsünüz? Triller-drama janrında olan filmin rejissoru Samir Karimoglu film haqqında fikirlərini bildirərək, bunun Azərbaycan üçün çox iddialı bir film olacağını diqqətə çatdırdı. Çox iddialı bir filmdir. İstəyir yaradıcılıq tərəfindən, istəyir aktor heyəti tərəfindən, istəyir prodüser tərəfindən. Ümid varam ki, bütün tamaşaçıların doğrulacaq, yəni ki, Filmin senarisi isə belədir. 1992-ci ildə meşədə 9 nəfər bir manyak tərəfindən qətlə yetirilir. Yalnız bir qız canını xilas edə bilir. Və filmdə 24 il sonra yenidən baş vermiş görüşdə cərəyan edən tükürpədici hadisələr fonunda xeyirlə şərin mübarizəsi əks etdirilir. Filmin senari müəllifləri Rəşad Dadaşov və Fariz Əliyev də filmin Azərbaycan tamaşaçıları tərəfindən çox seviləcəyini bildirdilər. Bu film ssenarisi tam yazıldı və təsdiqləndi, çəkildi. Çox riskli bir, misal üçün, hər günü gündən təbii ki, biz inanırıq ki, misal 1-2 ay, 3 ay, 4 ay bundan qabaq deyirdik ki, bəlkə lazımdır, o deyir ki, lazımdır, filan vəşməkən. Amma hər halda yeni bir janrdır. Biz özümüz də bizə çox maraqlıdır ki, tamaşaçılar necə? Amma film kimi çox mükəmməl filmdir. Yəqin ki, yəni, film adına olan insanlar ki var, onlar çox bəyənəcəklər. Filmdə baş rollardan birini canlandıran və eyni zamanda filmin prodüseri olan Aksana Rəsulova filmdə hər kəsin ürəyinə toxunacaq mövzulara toxunulduğunu və film sahəsində bu mövzulara bundan sonra da müraciət ediləcəyini bildirdi. Baxmayaraq ki, burada çoxlu qan var, burada çoxlu belə zörəkarlıq var demək olar ki, amma yəni, bu zörəkarlığın arxasında bir hansısa yaxşılıq var və gözəllik var və insaniyyət var. Ona görə də burada məhz hələ Şər Qarışanda 21:35-də bu hadisələrə başlayır baş verməyə. Çox gözəl bir ideyadır, çox gözəl bir ssenaridir. Əsasən, Nabran, Xaçmaz və Şabran bölgələrində çəkilən bu filmdə bir çox tanınmış simaları da aktyor kimi görə bilərik. Sevilən aktyorumuz Ramiz Novruz da sənət fəaliyyəti dövründə Qorxu filminə ilk dəfədir çəkildiyini, bu filmin onun üçün də bir ilk olduğunu söylədi. Bu adamlar deməli sırf kino adamlardır və bu adamlar dərk edir ki, kino bir dəfə çəkilir, min illərlə qalır. Əgər kino çəkmək istəyirsən, siz ciddi kino. O mənada mənə çox xoş oldu. Mən özümün içində rol təzə roldür, yəni heç vaxt belə rol oynamamışam. Mən bir dəfə Sisyanovda çəkiləndə deyirdim ki, xalqın sevimli generalından nifrət elədiyi generala çevirə bilərəm. Və burada da, burada tam, ümumiyyətlə, heç bir izmə dəxil olmayan, amma bir sadist müəllim rol oynayıram. İnşallah görünəcək. Mən elə gəlib deyirlər, alınıb. Mən çox bəyəndim. Əslində, düzdür, orada əsas kulminasiya nöqtələri ki, var orada, hansı ki filmin kulminasiya. Mən orada yoxam. Çünki əsas orada söhbət ayrı şeydən gedir və film doğrudan sürprizlə dolu olan bir filmdir. Yəni, baxırsan, adi bir məişət, yəni, deyək ki, hadisəsi ilə alaqəl bir filmdir, həyatdır və s. Və dönür film başqa istiqamətə və ona görə də yəni, biraz sürprizlər olacaq. Mən müstəntiqəm orada. Və orada bu cinayəti araşdırmaqda kömək edirəm və axırda da ki, bəlli bir sonuclara gəlirəm. Fikrimcə, maraqlı filmdir. Samir Karimoglunun filmlərin hamısı maraqlı olub. Bu da onların sırasında. Bəlkə bu, hətta şedevr ola bilər və telekanallarda hər dəfə hansı bir bəlli bir gündə göstərilə bilərlər. Sonda filmin treyleri qonaqlara təqdim edildi. Deyilənlərdən məlum oldu ki, film çox maraqlı bir filmdir. Bizə də qalır mart ayını gözləmək. Ülkər Qasımqızı, Fərid Zahidoğlu, InterAz Bakı. Mənim qurbanıma toxunma.